Son illər dənizdə boğulma hadisələrinin artdığı müşahidə olunur. Bu da bir çox səbəblərlə əlaqələndirilir. Əsas səbəb kimi təbii ki, insanların ehtiyatsızlığı, təhlükəsizlik qaydalarına əməl etməmələri göstərilir. Ancaq son illər bu səbəblərə daha birini də əlavə etmək olar. Belə ki, Xəzərdə suyun səviyyəsinin aşağı düşməsi də bu məsələdə rol oynayır. Yəni çəkilmələr dənizin dibinin relyefinə, həmçinin su axınına təsir edir. Üzə çıxmalar də Xəzərdə deməli, ən çox bizim zonada, Abşeron ərazisində baş verir ki, burada da deməli o daşlıqlar, qayalıqlar, bildir ki, Xəzərdə həmin bu Böyük Qafqazın, Böyük Qafqaz dağlarının su altı, Xəzər altı davamı olduğuna görə Abşeron astanası da deyirik. Bax, o gedir Türkmənistana qədər gedir çıxır. Bax, bu ərazidə çoxlu daşlar meydana çıxır. Odur ki, dənizə gedərkən təhlükəsizliyimizi də yaddan çıxarmamalıyıq. Çünki son dövrlərin statistikası da bunu deməyə əsas verir. 2024-cü ilin iyun və iyul ayları ərzində Bakı şəhəri üzrə suda boğulma hadisəsi ilə əlaqədar olaraq təcili tibbi yardıma ümumilikdə 30 nəfərin müraciəti qeydə alınıb. Həmin müraciət edən şəxslərdən 11 nəfər müxtəlif tibb müəssisələrinə təxliyə olunub və 6 nəfərə yerində yardım göstərilib. Təəssüf ki, 13 nəfərin ölüm faktı qeydə alınıb. Qeyri-çimərlik ərazilərindən, təhlükəli ərazilərdən istifadə etməməyə çağırırıq və küləkli havada, dənizdə dalğanın hündürlüyü olduqda, küləkli havada, küləyin sürəti saniyədə 10 metrdən artıq olduqda çimərliklərə, qeyri-çimərlik ərazilərinə və təhlükəli ərazilərə üz tutmağı vətəndaşlarımıza məsləhət görmürük. Dənizdə gedən bütün bu proseslər, yəni suyun səviyyəsinin enməsi, çəkilmələr bilavasitə iqlim dəyişmələri ilə bağlıdır. Qlobal istiləşmənin mənfi təsirləri digər su hövzələri kimi Xəzər dənizindən də yan keçməyib. Şəfiqə Hüseynova, Əmrah Mərdanov, Ayşən Cümşudova, ATV Xəbər.